vətənə qayıt, vətənə qayıt hətta qazaq dilinə də tərcümə olunub, Almatıda çap olunubdu. Bunlar mənə daha çox əzizdir. Əzizə xanım, xayiş edək deyək ki, nə səbəblər ucubatından belə ədəbiyyat aləminə gəldiniz? Yazıçılar ailəsinə daxil oldunuz. Bəlkə bir sözünüz olardı. Bir səbəb lazımdır. Hı. Bu Allah vergisidir. Dörd sənət var ki, o vergi əgər verilibsə o qabiliyyət, o hardan istəsəniz, bir dəfə yadıma gəlir ki, Nəsr bölməsində cavanlardan birisi çox bizə kömək eləmirsiniz, bizə kömək eləmirsiniz deyirdi. Rəhmətli Süleyman Rəhəmov dedi ki, siz elə bilirsiniz, bizə kömək eləyiblər, başımızdan qapazı ilə vurublar, suyun dibinə batmışıq. Əgər oradan qutlayıb çıxmışıqsa, deməli, qabiliyyətimiz var imiş, yaşamağa layiq etmiş. Yox, əgər qutlayıb çıxmamışıqsa, deməli, qabil deyilik yaşamağa. Dörd sənət var ki, bunu Allah verir. Veribsə, bax, məsəl üçün, rəssam. Mən heç vaxt Mikail Abdullayev ola bilmərəm, Tahir Salahov ola bilmərəm, laf gedərəm Moskvada Surikova, Kanyamiyasını qutararam, amma ola bilmərəm. Yaxud gözəl səs, deyək ki, Zeynəb xanlar, o səs verilib ona. Bəstəkar, mən heç vaxt Üzeyir Hacıbəyevin, o deyir o, şagirdinin şagirdi də ola bilmərəm, çünki bu mənə. Bir də şeir. Yazbaq sənəti. Bax, bu dörd sənət əgər verilibsə, verilib. Ona görə də 15 yaşında köyrək bir qız ikən mən yazışar tifadənin qapısını necə döymüşəmsə, açmışamsa, bugünkü günəcən ora mənim atam evidir. Mənim yazıcı atalarım, əmilərim, dayılarım var idi, indi qardaşlarım var, indi evladlarım var onların içərisində. Mən yazışar tifadını belə təsəvvür edirəm. Əzər xanım, bax, bugün iri həcmli işlədiyiniz əsər varmı? İndi bu saat əlimdə işlədiyim əsər. Bilirsiniz, laf o zahıya oxşatmaq olmasın. Təzəcə əlimdən bir roman bitirmişəm. Mətbədədir və bu proses elədir ki, mən özüm oxuyuram. Həməşə mətbə variantında özüm oxuyuram. Arxeyin olmuram heç kəsə, çünki tarixi əsərlər olduqlarına görə bunların içərisində elə sözlər olur ki, bugün üçün yaddı, səhv gedə bilər. Bu, İşığa Doğru adlı bir romandır, təzə əlindən. Hansı mövzunu əhatə edir? Bu, İşığa Doğru roman Tahirə Zərrin Tacın demək olar ki, mənəvi cəhətdən davamıdır. Tahirədə mən deyirdim ki, insan azadlıq üçün doğulub. İnsan azadlığa can atır. İnsan zülmə həməşə etiraz edibdir. Zülmün əleyhinə olubdur. Amma burada deyirəm ki, o insanlar ki, öldülər, məhv oldular Tahirədə, Tahirə Zərrintajda məhv oldular, dünyada heç nə dəyişmədi. Zülm baqı qaldı, insanlar yenə boğulurlar, gözlər yenə çıxarılır. Məsəl üçün, başqa variantlara əmələ gəlibdir. Bir şərqdə deyil, Avropanın özündə, məsələn, o nə qədər belə zülümlü hadisə, Shakespeare-in o oxuyursan, deyək ki, tarixi romanlar, piyeslərini, xronikalarını, nə qədər zülümkarlıqlar olubdur. Fransanın özündə Huguenotlara qarşı nə qədər zülümkarlıqlar olubdur. Bunların hamısı, istər şərqdə, istər qərbdə, bugünkü gündə də zülüm, əsarət, qəsibkarlıq itməyib aradan. İtmədiyi üçün də insan həməşə azadlığa, həməşə işığa can atır. Mən həmin bu romanda deyirəm ki, insan işıq üçün yaranır, azadlıq üçün, işıq üçün yaranır və buna can atır. Əsas ideya budur. Əlbəttə, bədii şəkildə. Əzizə xanım, biz sizi necə deyirlər, tariximizə sökənib əsərlərini yazan, yəni barmaq sayısına düşənlərdən biri hesablayırıq Azərbaycanda.
neçə nəfər var belə. Barmaq sayısından daha doğrusu çox deyil. İstər deyəsiniz ki, tariximizin olduğu, sizin fikrinizi bilmək istəyirdik ki, özü də bilirsiniz ki, tariximiz olduğu kimi, düzgün olduğu kimi xalqa çatdırılmayıbdır. İşıqlandırılmayıb. İşıqlandırılmayıb. O gizli sənədlər haqqında, gizli sənədlər haqqında tariximiz üçün nə fikirdəsiniz, necə olmağı məsləhət görərdiniz? Bilirsiniz, bizim tariximizdən yazan yazıçılarımız olub. Mərhum Məmməd Səid Ordubadi. Mən onun, sonra Yusuf Vəzir Çəmənzəmilli onun, bunların ikisinin əsərlərində tərbiyə almışam, başlamışam. Əlbəttə, dünya ədəbiyyatındakini demirəm. Dünya ədəbiyyatından tarixi romanlar aşığıyam, çox şey oxumuşam. Xüsusilə Fransa, İngiltərə, İngiliz ədəbiyyatını, Fransız-İngiliz ədəbiyyatını. Amma indinin özündə də bizim bir mərhum Fərman Kərimzadə varımız idi, tarixdən yazırdı bu erməni bəlası vaxtında məhv oldu. Bağrı dözmədi, bağrı çatladı, öldü. Sonra Əlisə Nicat var, yaxşı tarixi romanlar müəllifidir. Sonra akademik İsmail Mahmudov, yox, üzr istəyirəm, Mahmud İsmailov. Onun yaxşı tarixi romanları var bir neçə dənə. Var, yaranır, köyrək şəkildə yaranır. Mən isə bütün yaradıcılığım son 20 ilin, bəlkə biraz da çox, ancaq tarixə həsr olunur. Niyə? Ona görə ki, dediyiniz kimi, tariximizi həlləm-qəlləm adamlar başını ayağına götürüb çevirdilər. Bir dəfə mən o meydan hadisələri olanda meydanda çıxış edirdim. Bəlkə də ədəbdən kənar bir söz dedim. İndi də deyəcəyim, üzr istəyirəm ona. Dedim ki, bizə gündə bir ata axtarıblar, babaq axtarıblar. Biz türkük, Azəri türkləriyik. Bunun əvəzinə bizə gəh deyiblər manna, gəh deyiblər media, gəh deyiblər masaget. Gündə bizə bir ata babası axtarıblar. Atası çox olan adama biz deyərlər. Halbuki bizim çox gözəl soy kökümüz var. Biz Azəri türkəyik. Vacib deyil ki, kimsə, kim bizi, düşmən düşmənliyi ilə bizi öz dilimizlə, yəni türk adlandırıb. Amma Rus siyasətçiləri bizi türk dünyasından ayırmaq xatirinə, ancaq bu xatirə bölüblər, parçalayıblar. Özbəkləri də bizdən ayırıblar, Türkiyə türüləndə. Bu hələ Piotrun vaxtından qalan bir vəsiyyətdir bir gün. Bütün Türk dünyasını parçala əz, parçala məhv elə. Bax, ona görə də bizim tariximizi çox pis vəziyyətə salmışdılar. Həqiqət yox idi. Amma bizim ədəbi əsərlər yazan Ordubadi kimi, yavaş, Səlkəmən Zəvəlli kimi, sonra da biz onların davamçıları kimi çalışmışıq ki, bədii şəkildə biz deyirik ki, biz bədii əsər yazırıq da tarix yazmırıq ki, həqiqəti oxuculara, gənc nəslə həqiqəti çatdıraq.